Salamız şagirdler, əzbalalar. Ana ile kızın yaşları cəmi 60'dır. Ana istəyir kızı beraber 60 yazdım. Böyle daha rahatdır. Kızı biraz uzun olur. Kız doğulanda ananın 36 yaşı var. Deməli ana kızından 36 yaş büyüktür. Ananın yaşından kızın yaşını çıksa 36 edir. Mesela salamını həll edək. Getdi. Ana istəyir ama 2 ana beraber 96. 96'ını bölürüm 2, edir neçə? 48. Kızın neçə yaşı var? Ananın 48 yaşı olsa, 60'dan 48 çıxıram, kızın 12 yaşı olur. Bizə nə soruşurdu? Elə ananı soruşurdu. 48. Beybəndənə baxın. Arzun Elmirin yaşları cəmi 12'dir. Arzu Elmirin yaşına çatanda Elmirin 15 yaşı olacaq. Bir deyikə. Demek bunu necə həll edək rahat olsun? Çox diqqət çalışmadı. Arzu və Elmirin yaşları cəmi. Baxın bura. Arzu üstəgəl Elmir 12'dir. Elmirin məsələn yaşın Arzun yaşın x götürürəm. Elmirin yaşı 12 çıxıq olacaq. Bu ikisinin cəmi 12 eləsin. İndi bizə deyir ki Arzu Elmirin yaşına çatanda. Bunun üstüne ne gelmeliyim ki bu eləsin? X'in üzerine 12 çıx 2x gelmeliyim ki cavab 12 çıx 2x eləsin. Arzu çatdı Elmirin yaşına. İndi Arzunun yaşı artan ne kadar artıbsa Elmirin de yaşı o kadar artacak. Demek bunun da üzerine eyni ədəd gələcək. Bərabər oldu neyə? 24 çıx 3 çıx. Və bizə deyir ki, bu vaxt Elmirin 15 yaşı olar. İndi bak bunu həll edəcəm. 3 çıx bərabərdir 15 çıx 24. Mənfi 3 çıx bərabərdir mənfi 9. X bərabər 3. Demə bizdən kimin yaşını soruşurdu? Arzunun indiki yaşını soruşur. İndi Arzunu yox. Ha, Arzunun indiki yaşını tapın. Arzu, haradasan ay Arzu? Arzunun elə x yaşı var idi, götürmüşdük bayaq. Cavab 3. Bitti. Demek motosikletçi A məntəqəsindən B məntəqəsində 45 km saat sürətlə getmək əvəzinə 60 km saat sürətlə gedərək 1 saat 12 dəqiqə qənaət etmişdir. Məntəqələr arasında məsafəni tapın. Baxın, A və B arasında məsafədir. Saatda 45 ilə x saatə gedəcəkdirsə, deməli yolun uzunluğu 45 vur x-dir. İndi 1 saat 12 dəqiqədə 1 tam 60-da 12 saat eləyir. 1 tam 60-da 12 saat yol, yəni x çıx 1 tam 60-da 12 saat yol gedib. Yəni bu qədər az yol gedib yəni. Ona görə bu ənənəvi vaxtdan çıxdım bunu. Və bu qədər az vaxt yol gedib amma 50 km saat sürətlə yenə eyni məsafəyə gedib. Deməli bunlar bir-birinə bərabərdir. O zaman 50 vurulsun x çıx 1 tam 5-də 1 bərabərdir 45 vur x. Hər tərəf 5-ə bölüm işim rahat olsun. Burada 10-dur, burada da 9-dur. Onu vururam x-ə 10x. 1 vur 5 üstə gəl 1 5-də 6 eləyir də. Onu vururam 5-də 6 eləyir 12. 10x çıx 9x bərabərdir 12-yə. X bərabər 12. Bizə deyir nə? Məntəqələr arasında məsafəni tapın. Tapa. 45 vur x-i idi. Düzdür mü? 45-i vururam 12-yə. 2 dəfə 45, 90, 45, 0, 4, 5, 540 km. Ha, özür dilerim. Balaca oğlan manejdə gəzirdi. Oradan dəydi yerə. Şükür Allah'a. Bir şey yok olmayayım. Zədələnməyim. Hə, demək velosipedçi A məntəqəsindən B məntəqəsində 40 km saat sürətlə getmək əvəzində 50 km saat gedərək vaxtda 1 saat qənaət etmiş. Deməli 40 km saat sürətlə x saat gedəcəkdirsə 50 km saat sürətlə isə x çıx 1 saat. Demək bu ikisi bir-birinə bərabər oldu. 50 vur x 50x 50 vur 1 50 bərabər 40x-a
50x çıx 40x bərabərdir 50-yə. 40x-i bu tərəfə keçirdim, 50-ni o tərəfə. 10x bərabər 50. 50-ni 10-a bölürüm, x bərabər 5. Məsafə nə olur? Şəhər arasında 40 vurulsun 5. 200 və yaxud 50 vurulsun 5 çıx 1, 4. Yenə 200 edir.